Salam. Binəqədi qəsəbəsində 4 otaqlı tam təmirli həyət evini təqdim edirəm. Bura həyətidir. Hardasa 2 maşınlıq həyəti var. Bura kombi otağıdır. Evdə hamam tualeti var, tam təmirli. Həyətdə də biri var, istifadə eləmirik. Aksesuarlar içindədir. Ev kürsülü evdir. Daxil oluruq evə, bura mətbəxidir. Bura zağıdır, geniş bir zağı var. Bura hamam tualetidir. Bura yataq otağıdır. Kombi sistemi də çəkilir, radiatorda işlər vəziyyətdədir. Burada digər yataq otağıdır. Otaqları böyükdür. Burada bir dənə balaca otaqdır. Tam təmirli evdir, münasib qiymətə satılır. Ətraflı məlumat üçün səhifədə qeyd elədiyimiz nömrə ilə əlaqə saxlayın.